Pasientlərimizə çox vaxt qulaq çöpünün istifadəsini qadağan edirik. Təbii ki, sual yaranır, niyə qulaq çöpü istifadə etmək və yaxud da əgər bu qulaq çöpü istifadə olunmayacaqsa, niyə qulaq çöpü adlandırılır? Qulaq çöpləri tıxaclara səbəb olur. Qulaq kirini içəri itələdiyi üçün onlar uzun müddətli istifadə zamanı qulaq kiri tıxacı əmələ gətirir və yaxud da bəzən ehtiyatsızlıqdan təbil pərdəsinin zədələnməsi ilə nəticələnə bilir. Xarici qulaq keçəcəyində dəri olduqca zərif bir dəridir və ora hətta yüngülcə bir toxunuşda bəzən dəri zədələnə bilir. Və dəri zədələnməsi ilkin etapda bizə elə bir narahatçılıq vermir. Sonrakı mərhələlərdə əgər su ilə təmasda olarsa, infeksiya ilə təmasda olarsa, xarici qulaq iltihablarına səbəb ola bilir. Bu da bizim xəstələrdə ən çox rast gəldiyimiz ekzemalar, otomikozlara səbəb olur. Bəs necə qulaqlarımızı təmiz saxlayaq? Bunun da həll yolu var. Belə ki, qulaq gigiyenasında zaten qulaq öz-özünü təmizləyən bir orqandır və siz ona müdaxilə etmədiyiniz zamanlarda belə qulaq öz təmizliyini təmin edir. Biz nə edə bilərik? Duş qəbul etdikdən sonra təmiz dəsmalla və yaxud da yumşaq bir salfetlə qulaqlarımızı xaricdən qurulamağımız artıq kifayət olacaqdır.